Tofiq Bəhramov adına Respublika stadionunun tavana çöküb. Yeditim Esas Qafqaz İnfoya istinadən xəbər verir ki, hadisə ötən gün baş verib. Tavanın çökməsindən sonra arenanın təmirinə cavabdi, podratçı şirkət barədə işlər aparmaq istəyib. Həmin zaman şirkətin fəhlələrindən biri yıxılaraq xəsarət alıb. Studiyonun direktoru Tələt Məmmədov açıqlamasında tavanın çökməsi ilə bağlı məlumatı təsdiqləyib. Arena rəhbəri fəhlənin xəsarət alması ilə bağlı isə məlumatsız olduğunu bildirir. Bərpa işlərini Portzakı şirkət apardığı üçün fəhlənin xəsarət alması ilə bağlı məlumatsızam. Arenanın tavanına çökməsi isə doğrudur, lakin onlar tam bərpa edilmədi. Həmin hissələr kəsilib götürüldü. Sabah oyun alacağı üçün bu cür addım atıldı. Qarabağın Avropa Ligasında Hakimə qarşı keçirəcəyi oyun bitdikdən sonra orada təmir bərpa işləri davam etdiriləcək. Arenanın direktoru fəhlənin stadionunun tavanında yıxılmasından xəbərsiz olduğunu desə də, son məlumata görə 1968-ci il təvəllüdlü Sumqayıt şəhər sakini Sulduz Şükürov xəstəxanada vəfat edib. Faktla bağlı Nərmanov rayon prokurorluğunda araşdırma aparılır.